sizi mötedil bir ümmet ettik ki insanların əməllərinə şahid olasınız. Bəqərə surəsi 143-cü ayə. Salam, xoş gördük sizi əziz tamaşaçılar. Verilişimizin bugünkü mövzusu dini tolerantlığın Azərbaycan nümunəsi nəsr olunub. Qonağımız Azərbaycan İlahiyyətinin üstünün müəllimi, fəlsəfə üzrə fəlsəfə doktoru Vüqar Səmədovdur. Vüqar müəllim, xoş gördük. Xoş gördük, yarın müəllim. Vüqar müəllim, tolerantlıq mövzusu xüsusilə 20-ci əsrdən itibarən əhəmiyyət qazanan bir mövzudur. Bilirsiniz ki, dünyanın müxtəlif bölgələrində, dini zəmində problemlər ortaya çıxdı və beləcə dini tolerantlığın əhəmiyyəti insanlar arasında müzakirə olunmağa başlandı. Və Azərbaycan da bu tolerantlığın, dini tolerantlığın tarixən ən böyük nümunələrindən biri olubdur. Bütün dünya üçün nümunəmiz var bizim dini tolerantlıq sayəsində. Bəlkə tolerantlıq termini yeni ortaya çıxmış bir termindir. Amma bu termin ortaya çıxmamışdan əvvəl də biz bu terminin ehtiva elədiyi məsələləri önə çəkən bir xalq olmuşuq. Və Azərbaycan xalqının əksəriyyəti də müsəlmandır, İslam dininə mənsubdur. İstərdim ilk öncə İslamda tolerantlıq öz əksini necə tapıbdı? Peyğəmbərimizin hədisləri kontekstində, ondan öncə Qurani Kərim kontekstində tolerantlıq mövzuları özünü necə əksilətdiribdi və dinimizdə tolerantlığa verilən əhəmiyyət nədən ibarətdir? Bunun haqqında danışıq. Bismillahirrahmanirrahim. Ağır mən qeyd etdiyiniz kimi də tolerant sözü dözümlülük, dini dözümlülük mənasında işlədilir. Mən çıxışıma Quran-ı Kərimində Həc surəsinin 40-cı ayəsi ilə başlamaq istəyirəm. Orada belə bir ayət var. وَلَوْلَا دَفُ اللّٰهِ النَّاسَ بَعْدُهُمْ بِبَعْدٍ لَهُدِّمَتْ صَوَامِعُ وَبِيَعُنْ وَصَلَوَاتٌ وَالْمَسَاجِدُ يُزْكَرُ ف۪يهَ اسْمُ اللّٰهِ Çox maraqlı bir ayətdir. Əgər Allah-u Teala insanları bir qismi ilə dəf etməsəydi, o zaman yer üzərindəki kilsələr, sinagoglar, məscidlər, yəni içərisində Allahın çox zikr olunduğu bu ibadət məscənləri yıxılıb gedərdi. Yəni, bu ayə çox manidar bir ayədir, yəni çox da gündəmə gəlməyən bir ayədir. Amma demək ki, burada Allah-u Teala bütün dinlərin, yəni səmavi dinlərin birlikdə yaşamasını istəyir, yan-yana. Və məbədlərin hamısını yan-yana sayır. Yan-yana sayır. Çox maraqlı bir ayətdir. Ona görə də yəni, dini tolerantlığın zəmini birinci növrədə Qur'an-ı Kerimin bunların Allahın evi olması və burada Allahın çox zikri olunması qeyd olunur və bunlara zərər gəlməməsini tövsiyə edir, vurğulayır. Ona görə də dini tolerantlıq birinci növrədə yəni, Qur'an-ı Kerimdə mövcuddur. Bununla yanaşı, biz bildiyimiz kimi İslam səmavi dindir, amma gəldiyi zəmin də heç də yəni, təh dinli bir zəmin deyildir. İslam dini gəldiyi zaman bildiyimiz Tay qəbiləsi var idi, Bəni Təğlib qəbiləsi var idi, Qassanilər var idi. Bunlar Hristiyan dininə mənsub idi. Eyni zamanda Yahudilik var idi. Mədinədə Yahudilik. Sabiyundan bəhs olunur, Hənəf dinindən bəhs olunur. Ona görə də kozmopolit bir cəmiyyətə gəlmişdir İslamiyyət. Ona görə də Peyğəmbərimizin o din mənsubları ilə əlaqəsi mövcud olmuşdur. Bildiyiniz kimi, müsəlmanların ilk hicrət etdiyi də Həbəşistan kralını olmuşdur. Orada da çox gözəl yəni, dini tolerantlığı əks etdirən gözəl Cəfər Təyyarla ikinci hicrətdə, birinci hicrətdə 14 adam, digərində 90-dan çox adam hicrət etmişdir və Peyğəmbərimiz Xristiyan məmləkəti olan Həbəşistanı müsəlmanlara sığınacaq olaraq göstərmişdir. Və Nəcaşı da oranı. Bəli, Nəcaşı olmuşdur və onlarla çox gözəl diyaloq olmuşdur. Sonunda da Nəcaşı demişdir ki, sizinlə bizim aramızda bir xət qədər fərqlilik vardır. Yoxsa həqiqətən də dinin, səmavi dinlərdə Allah inancıdır, ahirət inancıdır, bu şeylər eynidir. Bəli. Bundan başqa Peyğəmbərimiz Məkkədən Mədiniyə hicrət edərkən, yəni bir kərə Peyğəmbərimizin peyğəmbərliyinin Varaqa İbn-i Növfəl adında Xristiyana danışılması, onun təsdiq etməsi, Məkkədə Mədiniyə hicrət edərkən orada Mədinə konstitusiyasını
meydana gətirərkən orada 4000'e yaxın Yahudi yaşayır. 3 dənə Bəni Qureyza, Bəni Qaynuqa kimi qəbilələrlə bərabər Mədinə ana konstitusiyasını meydana gətirdilər və burada da istəyən istədiyi kimi inancında sərbəstdir maddəsi yer aldı. Eyni zamanda ortaya çıxan problemlərdə Peyğəmbərimiz istəsəniz, yəni siz Qurana görə istəsəniz isə öz Tövrata görə hökm verə bilərik. Beytul Midrasa Mədinədə izin verildi. Yəni Yahudi bilgilimləri, alimləri orada yetişdilər. Yəni tamamilə tolerant bir yəni əgər düşmənçilik, hər hansı bir deyək ki, mənfi mənada niyyət daşımadıqdan sonra çox rahatlıqla Mədinədə yaşaya bilərsiniz dedilər. 50-yə yaxında Xristiyan dininə mənsub insanların olduğunu biz Mədinədə bilirik. Bundan sonra isə tarixdə Peyğəmbərdən sonra da tarixdə yəni xəlifələr dönəmində olsun zimmi dediyimiz bir status gətirildi. Zimmilik. Bəli, zimmilikdir. O deməkdir ki, yəni vergisini verərək dövlətin qoruması altında olanlar. Zəmanət altında. Bəli, zəmanət altında olanlar. Və Peyğəmbərimiz vəda xütbəsində xüsusilə qeyd etmişdir ki, kim bir aman verilmiş zimmiyi qətl edərsə, onun qiyamət gündə xəsmi, düşməni mən olaram. Əgər Allah istəsəydi, sizi vahid bir ümmət edərdi. Lakin bu müxtəliflik Allahın verdikləri ilə sizi imtihan etməsi üçündür. Elə isə yaxşı işlər görməkdə bir-birinizi ötməyə çalışın, bir-birinizlə yarışın. Hamınızın axır dönüşü Allahdır. Allah aranızda ixtilaf doğuran məsələlər barəsində sizə xəbər verəcəkdir. Maidə surəsi 48-ci ayə. Mədinə cəmiyyəti tamamilə kosmopolit bir cəmiyyət idi. Burada müsəlmanlarla yanaşı Yahudi qəbilələri yaşayırdı. Eyni zamanda az sayda Xristiyan mövcud idi və eyni zamanda bütpərəst tərəflər mövcud idi. Və nəinki səmavi dinlərə qarşı, hətta bütpərəstlərə qarşı belə İslam onlarla mübarizə aparmadığı müddətcə mənfi yanaşmadı. Bəli, bəli. Və hətta onların bütlərinə söyməyi belə qadran edir Qur'an-ı Kerim. Və təsubb bu ləzinə yadrona min dunillə fə yasubb Allah. Yəni, Allahdan başqa ibadət etdiklərinə, yəni bütlərə söyməyin, onlar da Allaha söyərlər. Allaha bir insanın mənfi bir söz deməsindən Allah bir şey itirməz. Sadəcə Allah Taala bizə burada diyaloq mədəniyyəti öyrədir. Bəli. Burada bizə başqa dinlərin dəyərlərinə qarşı hörməti öyrədir. Və tarix boyunca da biz bunu görmüşük, qarməlim. Yəni, İslam tarixinə biz diqqət yetirdikdə görürük ki, qərblə müqayisədə mən qeyd edirəm bunu, müsəlmanların içərisində başqa dinlərin mənsubları rahat şəkildə yaşaya biliblər. Bəli, asimilyasiya olmamış. Asimilyasiya olmayıblar və ya zorla dinlərini onlara qəbul etdirməyə çalışmayıblar. Amma biz bunun xüsusilə qərbdə eyni şəkildə olduğunu görmürük. Bəli, bəli. Məsələn, Pirinei Yarımadasında bilirsiniz ki, Əndəlüs deyil İslam mədəniyyətində bu bölgəyə və Əndəlüsdə müsəlmanlar yaşayırdı, xristiyanlar və yahudilər yaşayırdı. Çox böyük mədəniyyət qurmuş. Amma daha sonra İzabel və Ferdinandın orduları buranı alanda işğal edəndə müsəlmanlarla yahudilərə ancaq bir neçə seçim vermişdi. Seçimlərdən biri bu idi, ya xristiyan olun, yəni katolik olun, ya da ki ölkəni tərk edin. Üçüncüsü də ölümdür. Bəli. Bilirsiniz ki, İspan inkvizisiyası ən qatı inkvizisiyalardan biri idi və bu inkvizisiyaya xüsusilə müsəlmanlar və yahudilər cəlb olunurdular. Amma bizim İslam mədəniyyətində biz bunu görmürük. Yəni, yoxdur. Görmürük. Yəni, amma çox təəssüf ki, Vüqar müəllim, 20-ci əsrə gəldiyimizdə bu və ya başqa səbəblərdən müsəlman cəmiyyətləri sanki geriyə doğru getdilər. Yəni, bəli, orta əsrlərdəki olan o tolerantlıq müasir dövrdə öz əksini tapmadı bir sonra. Bəli, bəli, bəli. Məsələn, Buddanın heykəllərinə qarşı edilən bu vəhşilikdən söhbət gedir. 1000 ildir ki, müsəlmanlar o bölgəni idarə ediblər və o bölgədə müsəlmanlar yaşayıblar və heç kimin ağlından gəlməyib ki, Buddanın heykəllərini partlatsın və ya dağıtsın. Amma biz 20-ci əsrin sonlarında bunun olduğunu gördük. Yəni, bu da onu göstərir ki, İslam dünyasında orta əsrlər daha tolerantlıqdır müasir dövrə nisbətən. Şübhəsiz ki, bunun da başqa səbəbləri var. Bizim əsas mövzumuz Azərbaycan nümunəsidir. Yəni, Azərbaycan tarixən bilirsiniz ki,
müxtəlif dinləri, müxtəlif etnik qrupların nümayəndələrinin bir arada yaşadığı bir məkan olubdur. Bugün də belədir bu. İstərdim Azərbaycan tolerantlığını, Azərbaycandakı dini tolerantlığının əsası nədən ibarətdir və müxtəlif dini qrupların burada tarix boyunca sülh şəraitində yaşamasını şərtləndirən əsas amillər nələrdir? Bunlar haqqında danışaq. Azərbaycan xalqı da həqiqətən qonaqpərvər, tolerant, tarix boyunca yəni müxtəlif sivilizasiyaların birlikdə yaşadığının gözəl örnəklərini vermişdir. Yəni biz ta qədimlərə baxdığımız zaman görərik ki, bizdə yəni kilsələr fəaliyyət göstərmişdir. Müxtəlif dini mənsubları çox gözəl bir şəkildə bircə yaşayış nümunələrini göstərmişlərdir. Yəni bizdə məsələn xristianlığın deyək ki, pravoslav olsun, katolik olsun, luteriyan olsun, hamısının mənsubları Gürcü pravoslav kilsəsi olsun, hamısının mənsubları çox gözəl bir şəkildə yaşayırlar. Eyni zamanda Yahudi icmalarını dağ yahudilərinin yəni 1888-ci ildə Həsən Əli bəyin məsələn kütləvi olaraq dağ yahudilərini Qubaya köçürdülər və qırmızı qəsəbə deyilən ora yerləşdirdilər və ora bir sinagog tikdilər və onun da 6 dənə günbəzi var. Yəni Quba xanı özü birikdir. Müsəlman Quba xanı onları o şəraiti yaratdı ki, orada bir qəsəbə salınsın. Azərbaycanın müxtəlif yerlərindən və hətta Dağıstandan yahudilər gəldi orada yerləşdi. Ondan... Və bu günə kimi də onlar rahat şəkildə yaşayırlar. Azərbaycanın inkişafına da öz töhfəsini verirlər. Yəni ölkəmizin qanunları da çox gözəl, yəni xüsusən də Konstitusiyanın 25-ci, 48-ci maddəsində dini azadlıqlar verilməsi, dövlətin də dəstək verməsi. Yəni belə bir şey var ki, əgər dövlətlər dinləri qorxudarlarsa, onlar inkişaf etməzlər, içərilərinə çəkilərlər və töhfələr verməzlər. Amma dövlət dəstək verdiyi zaman, siyasi dəstək də arxalarında olduğu zaman rəngarənglik, müxtəliflik, o Quran-ı Kərimdə buyurulur ya eyyuhannas inna cealnakum şuuba və qabailə litaarafu inna akramakum indallahi atqakum. Yəni biz sizi müxtəlif yaratdıq. Yəni müxtəlif şöbələrə, xalqlara, qəbilələrə böldük ki, tanış olasınız. Bunun ən gözəl nümunəsi Azərbaycanda tarixindən bu yana qədər olmuşdur. Yəni Alman kilsələri məsələn, Şəkidə, yəni məsəl üçün Çiş kəndində çox qədim bir Alman kilsəsi vardır. Bəli, hətta Qafqaz kilsələrinin anası hesab olunur Çiş mənbəyi. Bəli, bəli. Qarabağdakı bizim Alban abidələrimiz, yəni bu da nəyi göstərir bizə? Yəni tarix boyunca yəni müsəlmanlar, xristianlar, digər dinin mənsubları bu ölkədə heç bir təqibə məruz qalmamışlardır, heç bir sıxışdırmaya məruz qalmamışlardır ki, çox rahat, yəni məbədlərini inşa etmişlər, ibadətlərini həyata keçirmişlər və bircə yaşamışlardır. Yəni Azərbaycan xalqının nə qədər qonaqpərvər, nə qədər tolerant, dözümlü bir xalq, millət olduğunu ortaya qoymuşdur. Vüqar müəllim, əslində Azərbaycan xalqının Azərbaycan cəmiyyətinin tolerant olmasını şərtləndirən məncə bir neçə amil var. Birincisi qeyd etdiyiniz tarixi amildir. Həqiqətən Azərbaycan xalqı tarixən bura gələn böyük səyyahlar da bunu etiraf eləyiblər. Məsələn, Yaqut Əl-Həməvi özünün Macəmur Buldan adlı əsərində Azərbaycan əhalisini təsvir eləyəndə deyir ki, çox mülayim əhalidir. Yəni mülayimlik Azərbaycan xalqının əsas xüsusiyyətlərindən biri olubdur. Əgər onlar sülhə, barışığa meyl etsələr, sən də sülhə meyl et və Allaha ver. Həqiqətən o eşidəndir, niyyətlərinizi biləndir. Quran-ı Kərim, Ənfal surəsi 61-ci ayə. Azərbaycan bilirsə ki, dünyəvi bir dövlətdir. Amma dünyəvi dövlət olan Azərbaycan bütün dinlərə eyni məsafədə yanaşmağına baxmayaraq, eyni zamanda dinlərlə əməkdaşlıq edir, din mənsubları ilə. Hər il dövlət başçısı müxtəlif dini konfessiyaların nümayəndələrinə yardım edir. Yəni, müəyyən məbləğ ayrılır. Məscidlər, kilsələr, təmirat. Bu istər müsəlman icmasına, istər xristian icmasına, istər yahudi icmasına, istər digər icmalara aiddir. Və eyni zamanda qeyd etdiyiniz kimi məscidlər təmir olunur və ya yenidən inşa olunur. Eyni zamanda kilsələr, sinagoglar təmir olunur.
Və bugün Azərbaycan 44 günlük Qarabağ zəfərindən sonra bilir ki, Qarabağda çox böyük bir abadlıq işləri görülür. Bəli. Və bu abadlıq işlərində biz məscidlərin, kilisələrin inşa olunmasına xüsusi əhəmiyyət verildiyini biz görürük. Əlban Həvari kilisəsi. Məsələn, biz bunu bilirsiniz ki, bizim məscidlərimiz mənfur qonşularımız tərəfindən dağıdıldı. Yəni Qarabağda ancaq bir Şuşada və bir Ağdamdakı məscid yarı dağıdılmış şəkildə idi. Yəni yuxarı Gövhər ağa məscidi və Ağdam Cümə məscidi. Qalan bütün məscidlərimiz dağıdılmışdı. Və bu məscidlər artıq bərpa olunur, yeniləri inşa olunur. Eyni zamanda biz Alban, bizim qədim Alban irsimizə qarşı, Alban irsimizin abidələri olan kilsələrə, manastırlara qarşı da Azərbaycan dövlətinin qayğılı yanaşdığını biz görürük. Amma bunun müqabilində qonşularımız necə yanaşdılar? Bəli. Yəni bu Azərbaycan tolerantlığı, digər isə ermənilərin toleransızlığının dəlilidir. Onlar nəyə ki məscidlərimizi tövləyə, donuz tövləsinə çevirdilər? Simbolik bir məna ifadə edirdi ki, ey müsəlmanlar, biz sizin dəyərinizi saymırıq. Bəli, orada donuz belə saxlaya bilərik. Eyni zamanda xristiyan Alban məbədlərinə qarşı da insin elədilər. Bir qismini dağıtdılar, bir qismini isə saxtalaşdırdılar. Yəni biz Xudavəng məbədinə qarşı bu saxtalaşdırmanın olduğunu gördük. Ağolan məbədinə qarşı eləməyə çalışdılar, amma bunu bacarmadılar. Niyə? Çünki tarix öz sözünü deyir. Və yəni din-dövlət münasibətlərinin sağlam bir zəmində oturdurmasında Azərbaycanda bu tolerant mühitin yaranmasında xüsusi əhəmiyyət kəsb elədiyini görürük. Dini etiqad azadlığı haqqında qanun var, bilirsiniz Azərbaycanda və bu qanunda bütün dinlər, dinlərin nümayəndələri bütün azadlıqlarla təmin edilibdir. Bu da Azərbaycan tolerantlığını şərtləndirən əsas amillərdir. Və bütün bunlar, Vüqar müəllim, 44 günlük vətən müharibəsində öz bəhrəsini verdi. Bəli, bəli, bəli. İstərdim bundan danışaq. Biz üç kimlik olaraq Azərbaycançılıqda, Azərbaycan xalqı olaraq birləşdik. İkincisi, yəni xalqlar bir-birlərini burada sevərək yaşadılar. Mən məsələn Zaqatalda 20 ilə yaxın dərs demişəm. Məsələn, orada 20-yə yaxın millət var. Bəli. Yəni bu millətlər bir-birlərini sevərək yaşayırlar və bir-birlərinə yəni İslam dini bunları tolerant bir şəkildə birləşdirir. Və öz dəyərlərini, yəni hər kəs öz milli geyimlərini, yeməklərini qoruyaraq və bir-birlərinə ikram edərək gözəl bir şəkildə yaşayırlar. Və bununla birlikdə üst kimlik olaraq Azərbaycançılıq qəbul edir. Bəli, yəni biz oradan döyüşə necə yola salındı, necə qəhrəmanlar qarşılayarkən, necə bayram havası içərisində qarşılaşdılar. Yəni burada yaşayan, məsələn, deyək, yahudilər, xristianlar, digər dini mənsubları olsun, yəni Azərbaycanı çox sevirlər. Azərbaycandan qıraqda qaldıqları zaman darıxırlar. Yəni Azərbaycanda belə bir səmimi yet meydanacaq. Və hətta getdikləri yerdə kiçik Azərbaycan mühiti yaratmaq istəyirlər. Bəli, bəli, bəli. Onu, yəni Bakı üçün darıxırlar. Yəni burada həqiqətən yaşadıkları həyat, qonşuluq münasibətləri, isti qonşuluq münasibətləri və biz Qarabağ müharibəsində yəni deyək ki, digər xalqlarının da qəhrəmanlarını gördük məsəl üçün Albertin məsəl üçün tankçı, onun Nərmanovda heykəlini də Azərbaycan xalqı, yəni Azərbaycana uğrunda canını verənlərin də yəni unutmayıb Qəbələdə olan Udinlər məsələn 50-yə yaxın əsgər göndərdilər Qarabağı müdafiə etmək üçün və bunun digər deyək ki, Qubadan olsun, digər bölgələrdən olsun hər kəs yəni və eyni zamanda müxtəlif dinin icmaları birlikdə kilsələrdə, sinagoglarda, məscidlərdə dualar etdilər, əsgərlərə ərzaq yardımları, geyim yardımları etdilər və dünyaya müraciət etdilər Qafqaz Müsəlmanlar İdarəsinin sədri ilə. Birlikdə bəyanat qəbul edilər, dünyaya yaydılar və bildirdilər ki, Ermənistan haqsız olaraq Azərbaycan torpağını işğal etmişdir və haqq yerini tapacaqdır. Ermənistan bu torpaqlardan çəkilməlidir və həqiqətən də biz gördük ki, digər xalqlar da, yəni istər xristianlar olsun, istər yahudilər olsun, istər digər dini mənsublar olsun, bir yumruq şəkilində birləşdilər, dualar etdilər, öz övladlarını Qarabağın azad olunması uğrunda göndərdilər. Vüqar müəllim, əslində bu bizim tarixi bir zəfərimiz idi. Bəli.
bu Azərbaycan xalqının müxtəlif etnik ve dini gruplarının Azərbaycançılıq məfkurası ətrafında birləşməsinin ve dövlət başçımızın iradəsinin nəticəsi idi. Ve beləcə qələbəmiz bizə müyəssər oldu. Allah Azərbaycanı daim qalib etsin deyirik. Amin. Mən sizə öz təşəkkürümü bildirirəm. Gəldiyiniz üçün, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Əziz tamaşaçılar, mömin əlindən və dilindən insanların amanda olduğu şəxsdir. Dinimiz müsəlmanlara, başqa dinlərə qarşı tolerantlı davranmalı olduğumuzu, dözümlü yanaşmalı olduğumuzu tövsiyə edir. Bu, bəlkə də özünün ən gözəl ifadəsini Peyğəmbərimizin İsmah, Yusmah ləkə, dözümlü ol ki, sənə də qarşı dözümlü olsunlar hədisində öz əksini tapıbdır. Və Azərbaycan nümunəsi İslamın tolerantlığının ən gözəl nümunələrindən biridir. Allah amanında.